Aşağıdəniz və Cənub Qaz Dəhlizi layihəsi dünyanın ən böyük enerji layihələrindən biridir. Aşağıdəniz layihəsi 20 il bundan əvvəl imzalanmışdır və bu illər ərzində uğurla icra edilir. Bugün yola saldığımız dayaq bloku onu göstərir ki, Azərbaycan böyük işləri görməyə qadir bir ölkədir. Sevindirici hal ondan ibarətdir ki, bu dayaq bloku və platformanın üst tikilləri 100% Azərbaycanda inşa edilir. Biz bu kontraktın gözəl nəticələrini görürük. Artıq neçə ildir ki, Azərbaycan qazı region ölkələrinə ixrac edilir. Azərbaycan öz enerji təhlükəsizliyini tam təmin edibdir və digər ölkələrin enerji təhlükəsizliyinin təmin olunmasında öz rolunu oynayır. Bu rol getdikcə artacaq.